Avropa İttifaqı ilə qurulan münasibətlərin 25 illiyi ilə əlaqədar təşkil edilən tur çərçivəsində Heydər Əliyev Park kompleksində Avropa şəhərciyinin açılış mərasimi olub. Şəhərcikdə İttifaqa üzv dövlətlərin mədəniyyətlərini özündə ehtiva edən 20-yə yaxın stend nümayiş etdirilib. Daha sonra isə Gəncənin mədəniyyətini əks etdirən rəsm sərgisinə baxış keçirilib. Biz Gəncəyə hər dəfə böyük məmnuniyyətlə gəlirik. Bu gün də 25 illik əlaqələri bayram kimi qeyd edirik. Rumıniya Azərbaycanın müstəqilliyini tanıyan dövlətlər sırasındadır. Ümid edirik ki, əlaqələrimiz bundan sonra da davam edəcək. Avropanın gənclər paytaxtında olduqca maraqlı tədbirlər keçirilir və biz də bu gün sərgidə öz mədəniyyətimizi nümayiş etdiririk. Məsələn, elə mənim başımdakı bizim milli örpəyimizdir. Rəngi də qırmızıdır. Ona görə bu rəngi seçdim ki, Azərbaycan gəncləri rəngarəngliyi, bu çalarları çox sevirlər.